Ağdam rayon Heydər Əliyev mərkəzində gənclərlə keçirilən görüşdə Azərbaycanın birinci vitse-prezidentinin köməkçisi Heydər Əliyev fondunun icraçı direktoru Anar Ələkbərov bir ildir fəaliyyət göstərən Regional İnkişaf İctimai Birliyinin həyata keçirdiyi layihələr, görülən işlər barədə danışdı. Onun sözlərinə görə Regional İnkişaf İctimai Birliyi əhali ilə daha sıx ünsiyyətin yaradılması, ictimai nəzarətin həyata keçirilməsi istiqamətində fəaliyyət göstərir. Birliyin layihələrində gənclərin fəal rol oynadığını deyən Anar Ələkbərov Ağdam rayon gənclərini də qurumun fəaliyyətində aktiv iştiraka, bölgənin inkişafı istiqamətində ideya və təkliflər irəli sürməyə çağırdı. Bu dəfəki görüşün 9 noyabr Dövlət Bayrağı gününə təsadüf etdiyini deyən Heydər Əliyev fondunun icraçı direktoru fondun prezidenti Mehriban Əliyevanın təbrikini görüş iştirakçılarına çatdırdı. O, üç rəngli bayrağımızın Azərbaycanın bütün bölgələrində, Ermənistanın işğalı altında olan rayonlarımızda da dalğalanacağına əminliyini bildirdi. Heydər Əliyev fondu mədəniyyət, təhsil, səhiyyə və sosial sahələrdəki layihələri barədə məlumat verilərək qeyd edildi ki, Regional İnkişaf İctimai Birliyinə daxil olan ictimai xarakterli müraciətlərin hər birinə diqqətlə yanaşılır və onların həlli istiqamətində iş aparılır. Birlik tərəfindən gənclərin bacarıq və qabiliyyətlərinin inkişafı, təhsil imkanlarının genişləndirilməsi, müxtəlif xəstəliklərdən əziyyət çəkənlərə, xüsusi qayğıya ehtiyacı olan şəxslərə dəstək göstərilməsi istiqamətində işlərin həyata keçirildiyi diqqətə çatdırıldı. Anar Ələkbərov Regional İnkişaf İctimai Birliyinin fəaliyyəti dövründə yüksək nəticələr əldə olunduğunu və gələcəkdə bölgələrdə həyata keçirilən layihələrin genişləndirilməsinin nəzərdə tutulduğunu dedi və birliyin layihələrində daha fəal iştiraka çağırdı. Milli Məclisin Gənclər və İdman Komitəsinin sədri Fuad Muradov bildirdi ki, bugün Prezident İlham Əliyevin rəhbəri ilə ölkəmizdə həyata keçirilən layihələrin, proqramların icrası üzrə uğurlu nəticələr əldə edilib. O, bu siyasətə dəstək olan Heydər Əliyev fondunun reallaşdırdığı layihələrə toxunaraq qeyd etdi ki, Regional İnkişaf İctimai Birliyi fondun uğurlu layihələrindən biridir. Birlik ilk dəfə Azərbaycanın bölgələrində könüllülük hərəkatının formalaşmasına və fəal gəncləri ətrafında toplamağa nail olub. Görüşdə Ağdam rayon gəncləri müxtəlif təklif və müraciətlərlə çıxış etdilər. Qeyd olundu ki, Regional İnkişaf İctimai Birliyinin Ağdam rayonunda həyata keçirdiyi layihələrdə iştirak edən 20 nəfər işlə təmin olunub. Görüşdə həmçinin Ağdam rayon orta ümumi təhsil məktəbləri məzunlarının yüksək nəticə əldə etdikləri, bu il 519 nəfərin ali məktəblərə qəbul olunduğu bildirildi. Həmin gənclərdən bəzilərinin ödənişli əsaslarla təhsil aldıqları qeyd edildi və onların təhsil haqqının ödənilməsinə, eləcə də müalicəyə ehtiyacı olan bəzi sakinlərə dəstək göstərilməsi təklif olundu. Daha sonra Qarabağ müharibəsi veteranları və əlillərlə görüş keçirildi. Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşlərdə iştirak etmiş şəxslərə, şəhid ailələrinə qayğının daim Heydər Əliyev fondu və fondun prezidenti Mehriban Əliyevanın diqqət mərkəzində olduğu vurgulandı. Anar Ələkbərov veteranların gənclərin milli vətənpərvər ruhda yetişməsi istiqamətində layihələrə dəstək verməsinin vacib olduğunu bildirdi. Tərxis olunmuş hərbçilərin gəncləri maarifləndirmə İctimai Birliyinin sədri Emin Həsənli qeyd etdi ki, Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın Azərbaycanın birinci vitse-prezidenti təyin olunandan sonra ilk görüşü məcburi köçkünlərlə olub. Onların mənzillə bağlı problemləri həllini tapıb. 2016-cı ilin aprel döyüşlərində yaralanmış əsgər və zabitlər Mehriban Əliyevanın təşəbbüsü ilə yüksək texnologiyalı protezlərlə təmin edilib. Emin Həsənli şəhid ailələrinin, Qarabağ müharibəsi veteranları və əlillərinin bu addımları yüksək qiymətləndirdiyini söylədi. Görüşdə Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşlərdə iştirak etmiş şəxslərin sosial müdafiəsinin gücləndirilməsi, Qarabağ uğrunda döyüşlərdə əlil olmuş bəzi sakinlərin əlil arabaları ilə təmin edilməsi ilə bağlı təkliflər səsləndirildi. Anar Ələkbərov qaldırılan məsələlərin araşdırılacağını və müvafiq köməklik göstəriləcəyini bildirdi. Daha sonra Ağdam rayon mərkəzi xəstəxanasına bir ədəd təcili tibbi yardım maşını təqdim olundu. Qeyd edək ki, rayon ərazisində 95 min nəfərə qədər əhali yaşayır. Əhali sıxlığını və çağırışların çoxluğunu nəzərə alaraq xəstəxana üçün Heydər Əliyev fondunun təşəbbüsü ilə Səhiyyə Nazirliyi əlavə bir ədəd təcili tibbi yardım maşını ayırıb. Heydər Əliyev fondunun nümayəndələri həmçinin Ağdam Muğan mərkəzinin tikintisinin gedişi ilə tanış oldular. Heydər Əliyev fondunun təşəbbüsü və dəstəyi ilə inşa olunan Ağdam Muğan mərkəzində 328 yerlik zal, foye, qalereya, dekorasiya, qrim gözləmə və dərs otaqları yaradılacaq. Mərkəz Azərbaycan xalqının zəngin milli mənəvi sərvəti olan Muğamın yaşadılması və təbliği məqsədi ilə inşa olunur. Heydər Əliyev fondunun nümayəndələri Ağdam rayonunda ictimai nümayəndələri ilə görüşlər keçirdilər. Bu görüşlərin davamı olaraq kəndlərdə müxtəlif ailələrdə, o cümlədən şəhid ailəsində görüşdə oldular. Görüşlərdə Regional İnkişaf İctimai Birliyinin layihələrində ictimai nümayəndələrinin fəal iştirakının vacibliyi qeyd olundu. Birliyin müxtəlif regionlarda nümayəndələrinin fəaliyyət göstərdiyi, hər bir kəsin daim təkliflərlə onlara müraciət edə biləcəkləri vurgulandı.